107 yaşını qeyd edən qadın uzun ömürlü olmağın sirrini açıqlayıb. Amerika Birləşmiş Ştatının New York şəhərində yaşayan Luisa Signoret sağlam qidalandığını və müntəzəm olaraq idman etməyin faydalı olduğunu deyib. Yaşına baxmayaraq günlərini aktiv keçirən, rəqs edən Luisa həm də sağlamlığını qorumaq üçün pəhriz saxlayır. Lakin o, uzun ömürlülüyünün əsas sirrinin ailə qurmamaqda olduğunu iddia edir. Qonşular Luisa'nın 99 yaşından sonraki bütün doğum günlerini şənlik təşkil edərək qeyd edir. Bu şənliklərə isə hər il 100-dən çox insan qatılır. Qeyd edək ki, Luisa'nın bacısı da uzun ömürlülüyün bu sirrinə əməl edib və hazırda 102 yaşındadır.